Highway, Mənim Yolum Uşaq və Gənclərin İnkişaf Mərkəzində təhsil alan şagirdlərin bir çoxu ABŞ-da yaşayan Azərbaycanlı ailələrin övladları olsalar da, bu təhsil ocağına Amerikalı şagirdlərin də marağı olduqca böyükdür. Onlar burada milli musiqimizi və milli rəqslərimizi öyrənirlər. Eyni zamanda Azərbaycanlı rəssamdan aldıqları rəsim dərsində ölkəmizin bugününü, tarixini, dünənini və təbiətini öz çəkdikləri rəsimlərdə vəsf edirlər. My Way, Mənim Yolum, New York'da fəaliyyət göstərən Uşaq İnkişaf Mərkəzi məhz belə adlanır. Həmyerlimiz, mərkəzin direktoru Alyona Bədəlova deyir ki, 15 il əvvəl Bakıdan gələndə ilk fürsətdə ölkəmizin tanıdılması ilə bağlı bir layihəyə imza atmağı öhdəsinə götürüb. Mərkəzin yaranması ideyası da buradan qaynaqlanıb. 6 il əvvəl qurulan mərkəzin 100-dən çox uşaqla reallaşdırdığı Azərbaycan üçün birlikdəy layihəsi Amerika cəmiyyətində də tanınmağa başlayıb. Müxtəlif yaşlarda olan uşaqlarla birlikdə qurduğumuz Qafqaz rəqsləri ansambli Azərbaycan və Qafqaz rəqslərini qoruyub saxlamaqla bərabər həm də Amerika cəmiyyətinə tanıdır. Bununla da biz bu cəmiyyətin insanlarına Azərbaycanın zəngin və gözəl mədəniyyətini, tarixini göstəririk. Şagirdlərimiz tədbirlərə qatılır, müxtəlif əlamətdar günlərdə səhnəyə çıxırlar. Müəllimlərimizin çoxu da Azərbaycanlıdır. Amerika Birləşmiş Ştatları doğulub. Orada yaşayan Azərbaycanlı uşaqlara doğma ənənələri yaşatmaq hissi xüsusi zövq verir. Bu rəqs məktəbini çox sevirəm. Həyatımda baş verən ən gözəl şeydir burada olmaq. Biz burada Qafqaz rəqsləri oynayırıq. Bu məktəbdə olmaqdan ilham alıram. Həm az yaşlı, həm də böyük uşaqlar mərkəzimizə gəlir. Onların əksəriyyəti Azərbaycanlı uşaqlar. Biz çalışırıq ki, onlara Azərbaycanın tarixini, mədəniyyətini ən rahat yolla başa salaq. Mərkəzin sənət qaleriyasında da müxtəlif yaşlı uşaqlar məşğul olur. Anam Azərbaycanda doğulub. O, Azərbaycan dilini bilir. Rəsimlərdə Azərbaycanı çəkirəm. Mən də burada olmaqdan xoşbəxtəm. Bir neçə dəfə Bakıda da sərgilərimiz olub. Azərbaycana sevgi ilə. Açdığımız sərgiləri belə adlandırırıq. Halbuki əsərlərin müəllifləri heç vaxt Azərbaycanda yaşamayıblar. Bununla belə doğma vətəni təsəvvürlərində canlandırdıqları kimi tabloya köçürməyə çalışıblar. Sənət qaleriyasında təhsil alan uşaqların Azərbaycan tarixi, mədəniyyətinə dair rəngarəng əsərlərindən ibarət Mənim Qarabağdan Keçən Yolum adlı albom katalogda işıq üzü görüb. Vüsalə Abbasova, Nuray Mustafa, Tofiq Ağayev, ASTV Xəbər.